Telejurnalist Şahin Ağayev Azərbaycan telekanallarını öz yazısında tənqid edib. O bir zamanlar yayımda olan ANS televiziyasının cəsarətindən onun heç bir hadisəyə biganə qalmadığından söz açıb. Şahin Ağayevin yazısında deyilir: İran İslam Respublikasında nə baş verir? Kim baş verir? Hörmətli televiziya kanallarımız, bəlkə bir bismillah edəsiniz, göstərəsiniz nəsə, nəyi gözləyirsiniz? Gözləyirsiniz ki, yenə ANS başlasın, siz də ANS-in kölgəsini qılınclayasınız. Mənə televiziya dərsi keçə, peşəkarlıqdan vəzariyyat oxuyasınız. Gözləməyin daha, göstərmir ANS. Və ANS bugün sizi, bacarığınızı, cəsarətinizi göstərir. Baxdım, çox sağ olun. Bir göstərdiniz, Ermənistanda qar yağıb, bir-iki maşın batıb, onları da itəliyirlər. Əla, bəs bizim qarda batan, itkin düşən alpinistlərimiz? Hanı hadisə yerindən hər saatdan bir verilməli olan qaynar xəbərlərimiz? Bəs batan televiziyalarımızı kim itələyəcək? Mirşahin Ağayev öz yazısında belə deyib. Orxan Şirinli, Show TV. Ən maraqlı görüntüləri izləyib, ölkə gündəmindən məlumatlar əldə etmək istəyirsinizsə, Orxan Şirinli TV yazıb, abunə olaraq bildiriş butonuna basmağı unutmayın.